Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Aparıcı Rövşənə Ağasəfqızının qalmaqallı səhər efiri ilə vidalaşıb. Sfera az olaya istinadla xəbər verir ki, Spasi Səhər ə proqramının yayımı dayandırılıb. Onun yerinə Raksana Emir və Fariz Əliyevin təqdimatında ə salamlar ə verilişi efirə gedir. Ra Ağasəfqızı isə ə qarşı qarşıya ə adlı layihə ilə həftəçi 5 gün 15-20 də tamaşaçılarının görüşünə gələcək. Veriliş gələn həftə start götürəcək.